Xorvatiya müharibəsinin dəhşətlərindən sağ çıxıb, futbol dünyasının zirvəsinə yüksələn bir oğlandan gedir. Birincisi, hekayənin ən sarsıdıcı hissəsi onun uşaqlığıdır şübhəsiz. Təsəvvür edin ki, o cəmi 6 yaşında idi və adaşı olan babasını Serb hərbçiləri tərəfindən qətlə yetirdilər. Bu hadisədən sonra ailəsi hər şeyini atıb qaçqın düşdü. Onun doğma evi isə indi sadəcə bir xarabalığa çevrilib, ətrafı da partlamamış mina xəbərdarlıqları ilə doludur. Bu faciəyə baxmayaraq, ikinci məqam onun futboldan möhkəm yapışması idi. Ailəsi ilə birlikdə düz 7 il qaçqın otellərində yaşadı. Topu isə otelin avtodayanacağında bəzən hətta bomba siqnalları altında qovurdu. Amma bütün bu inadkarlıq kifayət etdimi? Yox. Fiziki cəhətdən çox zəif göründüyü üçün Hajduk Split kimi böyük klublar belə ona yox dedi. Və nəhayət, sonuncu məqam onun sarsılmaz peşəkarlığıdır. Bu rədd cavabları onu heç sındırmadı, əksinə daha da gücləndirdi. Qazandığı ilk maaşla gedib valideynlərinə ev aldı ki, onlar yenidən özlərini təhlükəsizlikdə hiss etsinlər. Gecə həyatı yerinə oturub öz oyunlarının videolarını analiz edirdi. Hətta Bosniya kimi sərt bir liqada icarədə oynayanda belə mövsümün oyuncusu seçilməyi bacarmışdı. Beləliklə, Modric'in hekayəsi sadəcə bir iradə hekayəsi deyil. Bu, uşaqlıq travmalarının bir insanı məhv etmək əvəzinə onu necə məğlub edilməz bir liderə çevrildiyinin canlı sübutudur.